Saat 10:00 olan məlumata əsasən Zod istiqamətində Ermənistan-Azərbaycan orduları arasında gərginlik azalmağa başlayıb. Global Info az xəbər verir ki, bu barədə məlumatı Ermənistan Müdafiə Nazirliyi yayıb. Hraparak qəzeti ateşkəsin pozulmasından sonra Zodda yaşananlar haqqında bəzi detalları paylaşıb. Qəzet kiçik çaplı silahlarla atışmanın 05:30-da başladığını yazıb. Həmçinin erməni yaralıların hazırda Basarkeçər xəstəxanasında saxlanıldığı vurğulanıb. Bununla bərabər Zoddakı yatağın Ermənistan tərəfinə düşən hissəsində işlər dayandırılıb. Yaşayış məntəqəsinin məktəbində də dərslər təxirə salınıb. Qeyd edək ki, Zod istiqamətində gedən döyüşlərdə 4 erməni hərbçisi yaralanıb. Onlardan ikisinin vəziyyəti orta ağır, ikisinin isə qənaət bəxşdir. Ordumuzun bir hərbi qulluqçusu qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.